Təsəvvür edin ki, hər səhər yuxudan oyananda fərqli mənzərəyə baxırsınız. Bu möcüzə artıq reallığa çevrilib. İstirahət etmək istəyirsiniz, amma maddi durumunuz buna imkan vermir. Turizmdə yenilik tətbiq olunur. Daşına bilən kiçik evlər İsmaili rayonunun Qalcıq kəndində huzgar nöqtələri yerləşdirilir. Bu cür evdə siz 5 ulduzlu oteldə yaşayacağınız konfortu yaşaya biləcəksiniz. Bu yenilik Azərbaycanda ilk dəfə olaraq tətbiq olunur. Özü də əsrarəngiz təbiətə malik olan turizm şəhəri İsmaillıdır. Bölgənin turizm potensialını daha fərqli və maraqlı formada təqdim etmək üçün yeni ideyalar həyata keçirilir. Onlardan biri də daşına bilən kiçik evlərdir. Bu kreativ ideyanın müəllifi isə İsmaillıdan olan gənc Murad Kərimovdur. Bizim məqsədimiz təbiətin qoynunda tam təchiz olunmuş 5 ulduz otelin komfortunda, amma eyni zamanda təbiətin içində kiçik evin yaradılmasıdır. Hər bir evin içində deməli soyuducusu, mikrodalğalı sobası, bişirmə paneli, yəni yemək bişirmək üçün yəni hər bir şəraiti vardır. Ondan sonra hamamında isə yəni bütün 5 ulduz oteldə olan bütün ləvazimatlar mövcuddur. Bu daşına bilən evlərdir. Qeyd edim ki, bu evləri biz Bakıda hazırlayırıq, evakuatorun üzərinə yerləşdirib və Azərbaycanın istənilən yerinə daşıma mümkündür. İnsanlara sosial məsafəli qonaqpərvərlik xidməti göstərmək, təbiətin ən ucqar yerində 5 ulduzlu otelin komfortunu təmin etmək məqsədi ilə təqdim olunan daşına bilən evlərə maraq olduqca böyükdür. İstirahət eləməyə ən belə yaxşı təbiətin içində variant çadırda qalmaqdır. Amma ki, komfort üçün, misal üçün kompromis bir variant üçün həm komfort olsun, həm elə bir ki, təbiətə yaxın bir yer olsun. Elə bir şey üçün bura yəni ki, çox gözəl, balanslı bir variant. O panoramanı görəndə yəni deyirsiniz ki, burada bir ömür yaşaya bilərəm, bir ömür qala bilərəm. Gəzən 5 ulduz otelin üstünlüklərini saymaqla bitmir. Evlərin gecə mənzərəsi isə tam başqa aləmdir. Daşına bilən evlər adətən meşəyə yaxın dağlıq ərazilərdə yerləşdiyindən axşama doğru bura soyuq olur. Elə günün yorğunluğunu çıxartmaq üçün ocaq kənarında, ulduzların altında insanlar istirahət etməyə çalışır. Bu hava olduqca mükəmməldir. Gecə görüntü olaraq, indi buradan görmək çətindir, amma ki, səhərə doğru, misal üçün, pəncərədən baxırsan dağlara tərəf, elə bilirsən ki, çadırda, misal üçün, çadırı açdın, baxdın şölə, elə bir effekt yaradır. Layihə rəhbəri Murad bəy gələcəkdə bu evləri Azərbaycanın bütün bölgələrində tətbiq etmək fikrindədir. Məqsədimiz odur ki, Azərbaycanın müxtəlif yerlərində, Qarabağda içində olmaq şərti ilə müxtəlif yerlərində biz bu evlərimizi yerləşdirək ki, və 200-dən çox belə evin yerləşdirilməsini biz planlaşdırırıq ki, insanlar Bakıdan çıxanda bizim evlərdə qala-qala Azərbaycanı kəşf eləsinlər. Gələcəkdə bu evlərin sayını artırmaqla Azərbaycanla yanaşı Gürcüstanın da ən füsunkar ucqar turizm bölgələrində yerləşdirilməsi nəzərdə tutulur.